Yevlax şəhərində yanğın olub. Fövqəladə Hallar Nazirliyindən verilən məlumata görə Azərişıq ASC-yə məxsus 110 kilovolt olan yarımstansiyanın ərazisində baş verən qısa qapanma nəticəsində ümumi sahəsi 88 kvadrat metr olan tikilinin içərisində 2 ədəd gücü 10 kilovat olan qapalı paylayıcı qurğudan biri yanıb. Tikilinin içərisində yerləşən 25 ədəd qoruyucu açarlar və 1 ədəd partlayıcı qurğu yanğından mühafizə olunub. Yanğın yanğından mühafizə bölmələri tərəfindən söndürülüb.